MİDA'nın ilk layihəsi Yasamal yaşayış kompleksində 278 mənzil artıq öz sahibini, necə deyərlər, tapıb və həmin evlərin sahibləri bugündən öz açarlarını təhvil alırlar. Bugün evinin açarlarını alanlardan biri də Yusif Ağarzayevdir. Nə az, nə çox, 128 ildir Daxili İşlər Nazirliyində çalışan polis polkovniki. Çox gözəl şəraiti var, gözəl həyət bacası var. Yəni ki, bunu yaşayanlar üçün, adam baxır, həyətdə hər cür şərait yaradılıb. Açığı oğlum üçün almışdım, amma deyəsən gəlib özüm qalacaq, xoşuma gəlir. Buranın həm yaşlılığı çoxdur, həm havası təmizdir, həm də maşallah qonşuları ilə kimlə tanış oluram, hamısı gözəl insanlardır. Güzəşli şərtlərlə mənzil sahibi olanlardan biri də şəhid qızı, gənc müəllim Sevinç Rızayevadır. Mənzillə əyani şəkildə, yəni öz uşağımla hətta gəlmişdim, tanış oldum və onun sevinci həddi dudu yox idi, yerə göyə sığmırdı. Mama, bugünə gəlib burada köçək yaşayaq deyir. Çünki buradakı şərait həqiqətən də hər tərəfli, həm infrastruktur baxımından, həm adi vətəndaşlar üçün hər cür şərait. Yəni istər bağça, istər təhsil məkanı, istər oyun, hətta yaşlılar üçün nəzərdə tutulmuş. Yəni birdən 75-ə hər birimizin yaş həddi üçün nəzərdə tutulmuş böyük, yüksək keyfiyyətdə şərait yaradılıb. Sözsüz ki, bu dövlətimiz rəhbərinin, ölkə prezidentinin və hürmətli vitse prezidentimiz Mehriban xanım Əliyevanın böyük humanizmi və böyük peşəkarlığı sayəsində reallaşan çox yüksək səviyyəli bir layihədir. Yasamal yaşayış kompleksində mənzillərin növbəti satışı 25 yanvarda baş tutacaq. Mənzil İnşaatı Dövlət Agentliyinin ilk layihəsi olan Yasamal Yaşayış Kompleksinin 1, 2, 3, 4 və 5 saylı binaları üzrə 46 mənzilin, o cümlədən 6 və 7 saylı binaları üzrə 128 mənzilin, ümumilikdə 174 mənzilin seçimi ilə bağlı yenidən elan verilmişdir. Qeyd edim ki, bu mənzillərin seçimi 25 yanvar 2019-cu il tarixində saat 11:00-dan başlayacaq və 8 fevral 2019-cu il tarixi saat 11:00-dək davam edəcəkdir. Bütün mənzil Mənzillərin seçimi elektron hökumət portalı üzərindən güzəşli mənzil sistemi vasitəsilə həyata keçiriləcəkdir. Qeyd edim ki, güzəşli mənzil sistemində elektron kabinetə sahib olmuş bütün vətəndaşlar qeydiyyat tarixindən və sıra nömrəsindən asılı olmayaraq həmin gün şəxsi elektron kabinetlərinə daxil olaraq mənzil seçimində iştirak edə biləcəklər. Bütün bu mənzillər tam təmirli mətbəx mebeli ilə birlikdə eyni zamanda kombi isitmə sistemi və su, qaz, işıq sayğacları ilə təmin olunmuş vəziyyətdə vətəndaşlar təklif olunacaqdır. Qeyd edək ki, MİDA Prezident İlham Əliyevin fərmanı ilə ölkə vətəndaşlarının yaşayış sahələrinə olan ehtiyacını ödəmək, onların güzəşlə mənzil əldə etmələrinə şərait yaratmaq məqsədi ilə yaradılıb.